Nərmanov rayon polis idarəsinin, cinayət axtarış şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Lənkəran şəhər sakini Əfrayil Seyfullayev saxlanılıb. Onun üzərinə baxış zamanı 2 kilogram yüksək təsir edici xasiyyəyə malik narkotik vasitə olan heroin aşkar edilib. Araşdırma zamanı bu şəxsin ev təmiri ilə məşğul olduğu və Instagram sosial şəbəkəsində gördüyü işləri reklam etmək məqsədi ilə özünə məxsus səhifə açdığı müəyyən edilib. Daha sonra Əfrayil Seyfullayev sosial şəbəkədə tanış olduğu xarici ölkələrdən birində yaşayan narkotacirin şirinləndirici vədlərinə aldanaraq onun narkokuryerlik təklifi ilə razılaşıb. Bu məqsədlə o, narkotik vasitələrin paytaxt ərazisində satışını təşkil edib. Əfrayil Seyfullayev ifadəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğunu etiraf edib. Ondan dərmanla istədim, narkotik təşkili dərmanla istədim. O da göndərdi, mənə dedi, yerini dedi, getdim, götürdüm. Və həmən götürən yerdə də yaxalan. Üstümdən də həmin o şey, vətəndaşını yolladı, narkotik çıxdı. Faktla bağlı Nərmanov rayon polis idarəsinin istintak şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Narkotiklərin qanunsuz dövriyyəsində təqsirli bilindiyi üçün tutulan Əfrayil Seyfullayev barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.